El-Muddessir, bürünüp sarınan suresi. Mekke'den nazil olmuştur, 56 ayedir. Bismillahirrahmanirrahim. 1. Ey libasına bürünüp sarınan peygamber. 2. Qalx, qövmünü Allahın əzabı ilə qorxud. 3. Öz Rəbbini uca tut. 4. Libasını təmizlə, nəfsini günahlardan pak et. 5. Əzaba səbəb olacaq pis şeylərdən uzaqlaş, bütləri tərk et. 6. Etdiyin yaxşılığı çox bilib başa qalxma, heç kəsə minnət qoyma. 7. Rəbbinin yolunda, Rəbbinin rizasını qazanmaq üçün bu yolda sənə üz verəcəyi bütün çətinliklərə səbir et. 8. Elə ki, sur çalındı. 9. O gün çox ağır bir gün olacaqdır. 10. O gün kafirlər üçün asan olmayacaqdır. 11. Ya Peyğəmbər, məni öz yaratdığım kimsə ilə tək burax. Vəlid İbn-i Miğirə kimi kafirin cəzasını yalnız mənə tapşır. 12. Mən ona bollu mal dövlət əta etdim. 13. Yanında hazır duran oğullar verdim. 14. Ona hər şeyi artıqlaması ilə müəssər etdim. Sərvət və mənsəbi ayağımın altına döşədim. 15. Bütün bunlardan sonra yenə də var dövlətini artırmağını istəyir. 16. Xeyr, bu ola bilməz. Çünki o, ailələrimizə qarşı inadkar oldu. 17. Mən onu məşəqqətli bir əzaba düşar edəcəyəm. 18. O, Qur'an barəsində fikirləşdi və orada deyilənləri öz ürəyində ölçdü, biçdi. 19. Ölüm olsun ona. Necə ölçdü, biçdi? Peyğəmbərə sehirbaz dedi. 20. Yenə də ölüm olsun ona. Necə ölçdü, biçdi? 21. Sonra qövmünün üzünə baxdı. 22. Sonra üz-gözünü turşutdu, qaş-qabağını tökdü. 23. Sonra da imandan üz çevirdi, peyğəmbərə tabe olmağa təkəbbür göstərdi. 24. Və dedi, bu sehirbazlardan öyrənilən sehirdən başqa bir şey deyildir. 25. Bu yalnız bəşər sözüdür. 26. Biz onu Səqərə atacağıq, orada yandıracağıq. 27. Ya Peyğəmbər, sən nə bilirsən, hardan bilirsən ki, nədir Səqər? 28. O, heç kəsi sağ qoymaz və salamat buraxmaz. 29. İnsanı yandırıb yaxar. 30. Onun üstündə 19 nəfər gözətçi mələk vardır. 31. Biz cəhənnəm gözətçilərini yalnız mələklərdən etdik. Biz onların sayını ancaq kafirlərin imtahana çəkilməsi,
kitab verilənlərin yəqinlik hasil etməsi, çünki onların kitablarda bu mələklərin sayı 19-dur. İman gətirənlərin imanının daha da artması, kitab əhlinin və möminlərin bununla əlaqədar Muhammed əleyhissalam barəsində şübhəyə düşməməsi, həmçinin qəlblərində mərəz, nifaq və şək mərəzi olanların və kafirlərin Allah bu misalla nə demək istəyir demələri üçün 19 etdik. Allah istədiyi kimsəni haqq yoldan belə saptırır və istədiyini də doğru yola salır. Rəbbinin ordularını özündən başqası bilməz. Bu vəsf olunan səqər insanlar üçün ancaq bir öyüd nəsihətdir. 32. Xeyr, iş heç də bu müşriklərin zənn etdiyi kimi deyildir. And olsun aya. 33. Dönüb qayıdan, yaxud gündüzün dalınca gələn gecəyə. 34. Və sökülməkdə olan dan yerinə ki. 35. Cəhənnəm böyük bəlalardan biridir. 36. O, Allahın əzabı ilə qorxudandır insanları. 37. Sizdən yaxşı işlərdə irəli düşmək, yaxud geri qalmaq istəyənləri. 38. Hər kəs öz əməlinin girovudur. Hərə öz əməlinin əvəzini alacaqdır. 39. Sağ tərəf sahibləri, əməl dəftərləri sağ əllərinə verilənlər istisna olmaqla. 40. Onlar cənnətlərdədirlər, bir-birindən soruşacaqlar. 41. Günahkarlar barəsində və sonra həmin günahkarlara müraciət edib belə deyəcəklər. 42. Sizi səqərə, cəhənnəmə salan nədir? 43. Onlar deyəcəklər, biz namaz qılanlardan deyildik. 44. Yoxsulu da yedirtməzdik. 45. Batilə dalanlarla birlikdə biz də dalardıq. 46. Haqqı hesab gününü yalan sayardıq. 47. Ölüm bizi haqlayana qədər bu vəziyyətdə qaldıq. 48. Şəfaət edənlərin şəfaəti onlara fayda verməz. 49. Onlara nə olub ki, öyüd nəsiyyətdən üz çevirirlər, qaçırlar? 50. Onlar sanki vəhşi eşşəklərdir. 51. O eşşəklər ki, aslandan hürküb qaçarlar. 52. Xeyr, onların hər biri özünə göydən nazil olmuş səhifələr verilməsini istəyər. 53. Xeyr, daha doğrusu onlar axirətdən qorxmazlar. 54. Xeyr, bu Qur'an bir öyüd nəsihətdir. 55. İstəyənlər ondan öyüd alar. 56. Bununla belə Allah istəməsə, onlar əsla öyüd ala bilməzlər. Qorxub çəkinməyə də, bağışlamağa da layiq olan ancaq O'dur.